Salam. Elastlik qüvvəsi, sürtünmə qüvvəsi bölməsindən elastlik qüvvəsi mövzusunun testlərinə baxaq. Mən burada K-mız var, kilonewton bölək metrlə, F-miz də var, kilonewtonla. Ona görə burada çevirmə aparmağa ehtiyac yoxdur, yəni bunu newtona, newtona çevirməyə ehtiyac yoxdur. X bərabərdir F bölünsün K, X bərabərdir 6 kilonewton bölək 200 kilonewton bölək metr. Bu kilonewtonla ixtisar edir, qalır %3 metr. %3 metr. Metrin yerinə 100 santimetr yazsaq, %3 bıraq 100 santimetr, cavab eləyir 3 santimetr. Cavab B. Newton bölək metr nəyin vahididir? Təbii ki, bu sərtliyin vahididir. Dinamometrin iş prinsipi bu Hooke qanununa əsaslanır. F bərabər KX-ə görə. Yayın üzvlərinə tətbiq olan qüvvənin 2 dəfə azaldıqda mütləq uzanma bəli. Mütləq uzanma X və ya delta ilə işarət edilir. F bölək K-dır. Ona görə də qüvvəni 2 dəfə azaltdıqda 2 dəfə azalar. Cavab C-dir. Yayın üzvlərinə tətbiq olunan qüvvəni 1/5 dəfə azaltdıqda sərtlik dəyişmir. Çubuğun mütləq uzanması 2 dəfə azaldıqda elastlik qüvvəsinin modulu 2 dəfə azalar. Çünki F elastikliyin modulu KX-dir. Proyeksiyasını yazanda mənfi yazırıq, amma burada KX-dir. 2 dəfə azaldıqda 2 dəfə azalar. Burada K-nı tapmaq tələb olunur. K bərabərdir F bölək X, yəni Newton bizim F-mizdir. Santimetr isə X-imizdir. Burada 2 santimetri %2 metr kimi yazıram. %2 metr. Və K bərabərdir 80 Newton bölək %2 metr. Və 88.000-i bölürəm 2-yə, cavab 4000 Newton bölək metr. Sərtliyin BC-də əsas vahidlər ifadəsi K-nın F bölək X olduğu üçün Newton bölək metrdir. Newton da kiloqram metr bölək saniyə kvadratıdır və metrə böləndə kiloqram bölək saniyə kvadratı qalır. Cavab E-dir 8-ci sualda. 9-cu sualda Hooke qanunun doğruluğunu yoxlamaq üçün Hooke qanunu F bərabər KX-dir. Bu elastlik qüvvəsi elastlik bərabər mənfi KX-dir. Burada xəttkeş və dinamometrdir. Xəttkeş və dinamometr. Yəni 3-5. Yəni buradan dinamometrlə qüvvəni ölçürük. Xəttkeşlə uzanmanı görürük ki, uzanma 2 dəfə artdısa, qüvvə də 2 dəfə artdı. Ona görə düz mütənasibdir. K F-dən asılı deyil. Kiçik deformasiyalarda sərtlik mütləq uzanmadan asılı deyil. Yaydan kütləsi M olan yük asdıqda onun uzanması X olmuşdur. 2M olduqda 2X olacaq. Səbəb nədir? Burada yəni yayı uzadan hansı qüvvədir? Ağırlıq qüvvəsi. mg. Ona görə də KX bərabərdir mg-yə. X bərabərdir mg bölək k-ya. Yəni burada X M ilə düz mütənasibdir və yük çox olsa uzanma çox olar. Bu halda K M-dən asılı deyil. Yaydan yük asmışıqsa asılı deyil. Sərtliyi K olan yaya bağlanmış M kütləsi aşağı yönəlmiş tərzilə hərəkət etdirilir. Yayın uzanması X olarsa tərzili. Yəni şaqulu aşağıdırsa biz bunu ipin gərilmə qüvvəsini keçəndə keçmişdik. Çəki testlərini hələ deməmişik. Bu da bunu aşağı çəkən ağırlıqdır, yuxarı çəkən elastiklikdir. KX. Mən əvəzləyici qüvvə MA bərabərdir. Böyükdən balacanı çıxıram. MG-dən KX-i çıxıram. Mənə lazımdır təcili A bərabərdir. MG çıx KX-i bölürəm M-ə. MG bölək M çıxaq KX bölək M. J çıxaq KX bölək M. Bu da D-dir. Sərtliyi K olan yaya bağlanmış M kütləli cisim şaqlı yuxarı yönəlmiş sabit tərzlə hərəkət edir. Deməli, yayın X olarsa təcili. Şaqlı yuxarı yönəlibsə təcil. Yenə bu yaya asılıb. Ağırlıq qüvvəsi bunu aşağı çəkir, elastlik yuxarı çəkir. Onda əvəzləyici qüvvəmiz, yəni MA-mız. Deməli, KX MG-dən böyükdür. KX-dən MG-ni çıxıram.
Onda A bərabərdir kx bölək m çıxaq mj bölək m. Bu da kx bölək m çıxaq j edir y variantı. Bu qanun doğruluğunu yoxlamaq üçün dinamometr və xəttkeşdir. 3-5 bayaq dedik. Yayın sərtliyi yenə də k bərabərdir f bölək x. K bərabərdir f bölək x. Yenə dinamometr və xəttkeşdir. Dinamometr xəttkeş 2-4. 2-4. Dinamometrin köməyi ilə 100 qram yükü yuxarı qaldıranda, yəni bu yuxarı qaldırırıqsa, bunu bir neçə dəfə yazmışıq. Lazım olan qüvvə mj plus a-dır. Bu da bizdə kx-ə bərabərdir. K-nı tapmaq üçün mj üstə gələk a-nı bölürəm x-ə. Bərabərdir. M-imiz nə qədərdir? 100 qram. 0,1 kiloqram vuraq. 10 plus 2 bölək x-imiz. Biz buradan x-i tapmalıyıq. X-i tapmaq üçün bu ifadəni k-ya bölürük. K-mız da 40 Newton bölək metrdir. 40-a. Deməli, 12-ni 1,2-ni bölürəm 40-a. 12-ni 4-ə bölsəm, bu qədər metr alınır. Bunu santimetrə çevirmək üçün bu qədər metr alınır. Bunu santimetrə çevirmək üçün 100-ə vurmalıyam. 100-ə vuranda 120 bölək 40 santimetr. Bu da 3 santimetr edir. Cavab A. Qaldıran zaman, qaldırırsa sərtliyi tapın. Yenə bizdə lazım olan qüvvə mj plus a-dır. Qaldırırıqsa, bu çıxarılışı bir neçə dəfə demişdik. İstəyir iplə qaldıraq, istəyir yayla qaldıraq. K-nı tapmaq üçün k bərabərdir mj üstə gələk a bölək x-ə bərabərdir. M-imiz nə qədərdir? 40 qram, yəni 0,1000-də 40, bu da %4 eləyir. J plus a-mız 10 plus 5 bölək x-ə, x-imiz %2-dir. %2 santimetr. Elə %2-nin 100-ü çıxır yuxarı 4 eləyir. 4 vuraq 15 bölək 2 qalır. Bu da ixtisar 7 cavab 30 elədi. Bu variantı. 20-ci sual. Watt saniyə bölək metr kvadratı. Joule bölək metr kvadratı. Newton vuraq metr bölək metr kvadratı. Və Newton bölək metr. Bu isə nədir? Sərtlik. Yaydan açılmış yükün kütləsi 4 kiloqram artdıqda uzanması 3 dəfə artmışdır. Bayaq dedik ki, əgər yay yükün vasitəsilə uzanırsa, kx-i mj kimi götürsək hal-hazırda, yəni mj plus a, mj çıxaq a da ola bilərdir və x bərabərdir mj bölək k-dır. Burada düz mütənasibdir. 4 kiloqram artdıqda uzanma 3 dəfə artmışdırsa, deməli, kütlə də 3 dəfə artmışdır, yəni m plus 4 bərabərdir 3m-ə, 4 bərabərdir 2m-ə, m bərabərdir 2-yə, cavab 2 kiloqram imiş. Newton kvadratı hertz bölək watt. Hertz 1 bölək saniyədir, watt da joule bölək saniyədir. Bunlar iş bölməsindədir, düzdür. İlk dəfə bu testi işləyənlər iş bölməsini bilmir hələ ki və Newtonun kvadratı, Newton vuraq Newtondur. Wattımız joule bölək saniyədir. Hertzimiz isə 1 bölək saniyədir. Bu saniyələr ixtisar 7. Newton vuraq Newton qaldı. Joule'umuz isə Newton vuraq metrdir. Newtonlar ixtisar 7 Newton bölək metr, bu isə sərtlikdir. Yəni burada qeyd ediləm hertz bərabərdir 1 bölək saniyə, watt bərabərdir joule bölək saniyə. Burada bizə bu tangens, kotangens söhbətləridir. F var, delta L var. Delta L x deməkdir eyni zamanda. Tangens alfa bərabərdir f böl delta L, yəni f böl x. Ona görə bu da bizə k-nı verir. Qüvvələr arasındakı münasibətdir. Biz f bərabər kx düsturundan getmək üçün x-ləri də bilməliyik. Hal-hazırda x-lər bilinmir. Yəni x1, x2 bilinmir. Ona görə bunu aşağı çəkən qüvvə mj-dir. Bunu da aşağı çəkən qüvvə mj-dir. F2 də mj-dir. Və bu mj-lər kx-lərə bərabərdir. K-ları bilirik, x-ləri bilmədiyimiz üçün kx düsturundan tapa bilmərik. Ona görə f1 də mj-dir, f2 də mj-dir. f2 ilə f1 bərabərdir
Elastik qüvvələr arasında hansı münasibət var? Yenə F1 də mg'dir, F2 də mg'dir. Çünki biz burada K-nı bilsək də X-i bilmirik. Yəni bunu aşağı çəkən qüvvəyə bərabərdir. Cavab A-dır. X-i tapanda isə yenə elə bil mg bərabərdir K-X-ə. X bərabərdir mg bölək K-ya və m'lər eyni olduğu üçün mən x1 bölək x2 bərabərdir K2 bölək K1'ə. x1 bölək x2 bərabərdir 2K bölək K-ya. Bunlar ixtisar etdi. x1 2 x2'dir. x1 bərabərdir 2 x2. Cavab Y-dir 26-cı sualda. 27-ci sualda yayın sərtliyi K bərabərdir F bölək x. F'in yerinə mg'ni yazır. mg bölək x. M'imiz 0,1 kilogramdır. Yəni 0,1 kilogram edir. Vuraq 10 bölək x'imiz də 2 millimetr. Bu da 2 vur 10 üstü mənfi 3 metr. 2 vur 10 üstü mənfi 3. 10 üstü mənfi 3 kəsin sürətinə 1000 kimi çıxır. Yəni 10 üstü 3 kimi o da 1000 edir. Burada da 0,1 ona vursaq 1'dir. 1'i 1000'ə vursaq 1000 bölək 2. Bu da 500'dür. Cavab 500 Newton bölək metr. Kilonewton bölək metr çevirəndə də 0,5 kilonewton bölək metr edir. Cavab 0,5 kilonewton bölək metr. Diqqətinizə görə minnətdarım.